30 il ömrünü sənətə həsr etmiş bir rəhman. Düz mü dedim? Düz demədim. Neçə il? 42 il. Doğulandan sənətkarsan? Mən xeyli vaxtda doğulmuşam. Mən yaşda həyatda ağac da yoxdur. Nə danışırsın? O nə danışsan? Neçə yaşım var? Zarafat elədin. Quran haqqı yox. Neçə yaşım var? 59. Yox artıq. Valla. İnanarsınız. Niyə inanmırlar? Vermək olur. Ağlar görmürlər nə gündəyəm. Rəhman, Çinar kimi oğlansan, sən nə 59, bəsdir də? Valla 59, yaxınlarda hələ 60-a doğru gedəcəm inşallah. Rəhmanı belə saxlayan, maşallah, xanımı var, ona görə belə cavan qalıb. Bəxtəvər dərəcə bəxtəvər. Salam edir Roza xanımdan. Sağ ol, həm də xanımdan əlavə mən bir... Ayrı da xanım var? Ölkəm, yox, ayrı xanım yox, mən elə adam deyiləm, Allah haqq. Mən, mənə qürur verən tək mənə yox, Eldəniz çox yaxşı tanır, bütün Azərbaycanımıza uğur gətirən, qürur verən bir oğul böyütmüşəm. Bir də ona baxıram, ondan qürur. Musiqiçidir Tural. Çox böyük musiqiçidir. Avropada, Amerikada simfonik əsərləri səslənən bir gənc bəstəkardır. Maşallah. Maşallah gününüz olsun. Bax, indi artıq evladı ilə öynən valideyn varsa, demək valideyn o zaman mən valideynəm deyə bilər ki, cəmiyyətə sağlam evlat yetişdirə bilsin. Bəli, mən çox xoşbəxt olum. Xoşbəxt bir atayam o sahədən. İndi sənin 100 yaşın var, Rəhman. Olsun. Vəssalam, sənin indi 100 yaşın var. Və sən çox qocamansan. Çünki evladını cəmiyyətə sağlam təqdim eləyə bilmirsən. Bəli, Allah bütün evlatları saxlasın. Sizinkiləri də Allah saxlasın. Doğrudan da çox... Bəli, üsuma bacıyırsan da. Siz də istəyirsiniz. Doğrudan da sizin də çox... Yarrı yaraşıqlı, çox savadlı, çox intellektual səviyyəli bir evladınız var. Görmüşəm, çox vurulmuşam. Allah razı olsun. Salamlayırıq bütün evlatları. Allah saxlasın.